niyyətlər. Buraxılışda olan sualları izah edirəm sizlər üçün. Demək 7-ci sualda modal feillərdir. Modal feillərə baxsaq görək ki, burada able-ın tusu yoxdur, çıxırıq, have-in tusu yoxdur, belə bir modal yoxdur, cavab qalır Y variantı. 8-ci sual mürəkkəb tamamlıq qaydasıdır. 8 dənə feil olmazsa tulu götürürük. Ümumiyyətlə feillə feil yan-yana gələrsə tulu götürürük. Burada da expect feilidir. Yəni let make feilləri sırasında deyil deyə cavabımız qalır Y variantı. 9-cu sual söz önü proud-dan off olacaqdır. B variantı. 10-cu sual cansız isimlərdən sonra which və ya that gəlir deyə cavabımız qalır C variantı. Company bu da cansızdır. 11-ci sual tərcümədir. Courage cəsarət deməkdir. Bu da uyğun gəlir demək. Bacarıqdır, yəni B variantına birə. Curiosity bilmək istəmək nə isə güclü arzudur. Nə isə öyrənmək istəyidir. Q-ya A. Daha sonra kəndi şirin deməkdir, o da şirniyyat deməkdir. 3-ə C gedir. Cavabımız qalır B variantı. 12-ci sualda passive voice Z-lər ilk öncə çıxırıq. Will collect olacaq, will be collect şəklində olmalıdır çevirərkən. Ona görə cavab qalır B variantı. 13-cü sualda nida cümləsidir. A variantında baxıraq ki, düzgün işlənib, ta-dan sonra sifət gəlib, daha sonra Z artiklı verib, daha sonra isim, xəbər bu şəkildə olmalıdır. B variantında D artiklı yoxdur, C variantında how-da E artiklı olmaz. D variantında xəbər sonda gəlməlidir nida cümlələrində və burada da xəbəri çıxsa cavab qalır A variantı. 14-cü sual how long bitmişin sualdır deyə cavabımız D variantı qalır. Burada A variantı niyə olmaz? Çünki köməkçi öndə gəlməlidir. Yəni sual cümləsində sual əvəzi, köməkçi, şəxs, bir də fail şəklində olmalıdır. Yəni D variantı. 15-ci sualda article-dır. Yusen qarşısında Z article olmalıdır. Digər variantlara çıxırıq. Kanadan qarşısında article olmaz. Ona görə digər variantlar çıxır. Və burada the border olmalıdır. Cavab qalır C variantı. 16-cı sual yiyəlikdir. Yiyəlikdə cümlədə xəbər olmalıdır. Bir də düzgün yazılmalıdır. Bu da A variantına baxsaq görərik ki, düzgün yazılır. Həmçinin xəbər də var. B variantında cümlədə xəbər yoxdur. C variantında qotu çıxırıq. D variantında xəbər yoxdur. Yiyəlik sayılmır. Y variantında xəbər yoxdur. Cavabımız qalır A variantı. 17-ci sual əvəzlikdir. İnkardır. İnkardan sonra inkarlar gəlməz. Həmçinin sam işlənməməlidir. Cavab qalır C variantı. 18-ci sualda bu isə tək isimdir deyə xəbəri tək olmalıdır. Is şəklində olur. 19-cu sualda demək, hasn't got olanda bunun olduğu kimi saxlamalıq şəkilçisini və cümlə inkar olduğuna görə təsdiqləri çıxırıq. Və burada has olduğuna görə həddləri çıxırıq. Cavabımız qalır D variantı. 20-ci sual make-up sentence-dir. Burada baxsaq görək ki, A variantında D gəlib daha sonra have a gathering olacaq və mushroom göbələk toplayırlar meşədə 4 hours, yəni 2 saatdir ki, göbələk toplayırlar, yəni A variantı düzdür, digər variantlar sıraya görə səhv yazılıb. 21-ci sualda last-a görə göstərici last-ı deyə keçmiş sadə zaman götürməlik, o da B variantıdır. 22-ci sualda ever üstünlük dərəcəsi olduğuna görə sifəti soruşur, üstünlük dərəcəsi götürməlik, o zaman Y variantı qalır. Daha sonra mətnə baxsaq görək ki, kompozitdən danışır, onun Çində ixtirasından və başqa ölkələr yayılmasından danışır. 23-cü sualda deyir ki, mətn nədən bəhs edir? Orada da baxırıq ki, D variantı düzdür, çünki magnetik alətdir ki, hansı ki, yəni cəhətləri göstərir, müəyyən edir. 24-cü sual deyir ki, düzgün olanı soruşur, düzgün olan cümlədir. Birinci cümlədə, yəni yolu tapmaq üçün kömək edir, bu düzdür, bir düzdür. Daha sonra yalnız deyir, çinlilər deyir, dənizdə istifadə edirlər. Ona görə ki, səhvdir, yalnız deyir ki, dənizdə istifadə etmirdilər kompası. Üçüncü sualda deyir ki, əvvəlcə torpaqda istifadə olunub düzdür. Dördüncü sualda deyir ki, müasir deyir, dünyada indiki zamanda istifadə olunmur səhv fikirdir. Demək cavab qalır burada 1-3, yəni Y variantıdır. 25-ci sualda deyir, insanlar deyir, nə zaman suda istifadə etməyə başladılar? Burada da cümlədə verilib ki, magnetik, yəni dəmir. Burada görür ki, steel needed, yəni burada needle. Polad deyir, iynə
artırmaqdan sonra daha sonra da yəni suda istifadə olmağa başladı. Ona görə 25-də cavabımız qalır Y variantı. Baxırıq ki, cümlə eyni o şəkildə də verilibdir. 26-cı sualda deyir, müsəlmanlar nə üçün istifadə edirdi? Cümlədə baxsaq, görərik ki, mətndə B variantını verib, yəni ibadət etmək üçün. Və baxırıq ki, burada həmən cümlə verilibdir, düz şəkildə verilibdir. Yedinci sualda deyir ki, mətndə verilməyən hansıdır? Demək burada A variantı mətndə verilibdir. Burada da bu cümlə düzdür. Voyage-də suda səyahət deməkdir. Eyni mənaya gəlib çıxır. Daha sonra burada da bütün dünyada yayılıb, bu da düzdür. Bunları çıxırıq. C variantında günəşdən danışmır. D variantında burada baxsaq ki, variantı burada verilibdir. Demək bu da düzdür. Ona görə D variantında çıxırıq. Y variantında, yəni planetlərə baxmaqdan danışır deyə bu da düzdür çıxır. Cavabımız qalır C variantı. Burada da baxırıq ki, müsəlmanlar həmçin deyir, ulduzlara baxmaq üçün, bir də planetlərə baxmaq üçün də istifadə edir deyə. Ona görə bu da düzdür, verilibdir. 28-ci sualda deyir ki, nə isə tapmaq və ya kimsə tapmaq, hansı ki gizlənmişdir, ya da ki, gözləmirsən ki, onu tapmağı, bu da müəyyən etmək gedir. Yəni, bu sözü yazmaq lazımdır. 29 sualda bu sözün, yəni məqsəd sözünün xarakterizən sifətini istəyir. Burada different sözünü yaza bilərik. Bir dənə sifət müxtəlif məqsədlər üçün də istifadə edirdilər. 30 sual cümlə tamamladı. Bu cümləni ilk öncə mətnində tapırıq. Cavab olaraq bu sözü yazmaq olar.